Salam, hər vaxtınız xeyir. Gözəl pastevi izləyicileri. Mən Maksud Mahmudov, həmşəkkimimiz üçün qarşınızdayım. Artıq həftənin birinci günüdür, ayın 12 aprel. Bir gündən sonra müqəddəs Ramazan ayımız, oruçluq ayı başlayır. Allah Taala cəmi oruç tutanların oruclarını qəbul eləsin. Allah Taala bütün namaz qılanların namazını qəbul eləsin. Allah Taala gələn oruca 2022-ci ilin Ramazan ayına bizi bu bəlalardan, xatabalalardan uzaq eləyib qutarsın. Neyim eləyim, nə tər eləyim, hardan tapım, evimə necə gedim, balalarımı necə görüm, evimə necə çörək pul aparım, azarı bezarı bizlərdən uzaq eləsin. Nə ki azar bezar var ha? Bu hakimiyyətdə xalqın əleyhinə, xalqa protiv gedənlərin elə özünə qismət olsun. Hə, əzizlər. Deyəcəklər ki, Maksud Mahmudov sözü qutarıb indi buradan başlayır. Qətiyyən yox. Mən son 3 gündə eyni videoları başqa biraz tərzlərdə həm dostum, qardaşım Hüseyin TV Orxan Ağayevin kanalında və ən əsası xətrini çox istədiyim Süleyman Süleymanının pastevisində paylaşıram. Niyə görə? Çünki elə kanal abunəçiləri var ki, bu kanala abunədir, ona abunədir, bilmir, qulaq asmayıb deyə verişə. Mən o görə pavtor yox. Eyni tempdə motivi, eyni motivi biraz dəyişib paylaşıram, maraqlı olsun. Deməli, əzizlər, ben bu günləri çox vacib bir məsələyə toxunacağım. Yəqin ki, hamısının ürəyici olacaq. Allah uzaq eləsin. Sən demə, qulaqlara qurmuşum. Elə bir koronavirus əbədi bizim Azərbaycan xalqının üstünə yazılıb. İlham Əliyev, Ağat doğulan, görən köhnə 15 respublikadan danışır. Biz nə Avropaya, nə Aziya, nə Amerika qatışmırıq. Koronavirus elə tək bir dənə Azərbaycana mı məxsusdur? Mən sizə indi qısa bir video çəkmişəm bu günləri. Axşam 11-12 işləmiş Kiyev, Ukraynanın Kiyev mərkəzinin mərkəzi küçələrindən birinə Xrişatnikdə. Görəsiz ki, cəmaat necə? Düz deyir, sizin həmişə bayramdır. Yarım litr pivə vurandan sonra onlar üçün hər gün bayramdır. Nə maska, nə ara məsafəsi. Axşam saat 11-də biri orada gitara çalır, biri orada məndən udanik çalır, biri pianina çalır, biri skripka çalır. Necə cəmaat şərlənir? Bunlarda bəyə xəstəlik yoxdur. Bu həbibdir, təbibdir, qəmiddir, nədir? Azərbaycanda biri peyda olub. Elə bir ucdan kef istəyəndə qaldırır xəstəliyi. Qaldırdı elə də 3000 ölənlərinə və kef istəyəndə salır 300-ə. Abi belə çıxır bu xəstəliyin pultu sizin əlinizdədir də. Bu uşaqlar maşını sürür və yaxud televizorda xodu alıb xodu verir sənə. Əgər bu xəstəlik gedirsə, deməli gedir də. Getdi. Yox, əgər gedmirsə, deməli gedmir də. Bu gün sabah may ayı gəlir, oğlum Bala Heydər üçün ralli yarışı. Mütləq olacaq. Çünki 5 ildə, o 5 il olmalıdır da. Dünya miqasında 5 il olmalıdır. Onda görək onu eləyəcəksən ya yox. Və yaxud eşitdiyimə görə hansı final oyunları keçirilir stadiona. Bu aeroportunda böyük stadion var. Təzə tikdirdiyimiz. Sonra batdı, təzdən yenə düzəltdiz. Deyəsən orada yarış keçiriləcək. Deyəsən bütün cəmaata icazə verilib bilet almağa. Ta ki alınsın. Nə var, nə var ki Avropa biraz konqqanı basar. Ona görə yarış vaxtı deməli 35 min stadionun yarısı dolacaq, deyib ki, yarısı satılmalıdır. 17 min adama koronavirus olmaz. Stadionda koronavirus olmayacaq, daha mı yanaşı otura bilər? Ayıb deyə valla, özünüzü niyə güldürürsünüz? Mən indi həmin videonu qoyacam. Baxın, sonra danışığımızı davam edəyək. Cəmaat necə?
Belarus samaralığını gören koronavirüs giden Azerbaycan'a buyurun bakın görün. Neyse cemaat. Akşam saat 11'de Hüseyin ortasında özleri için dincelir. Buyurun bakın. Demeli koronavirüsün tespiri bizlere aidiyatı yok çünkü. Bize aidiyat var. Bu dönemde aidiyatı yok. Buyurun bakın. İndirdiğin kutsal sigortaya göre hürmetli ağıtlı oğlan dırnak arası. Biz başka vakit deyirsiniz ki cemaat ağzı maskeyle gezmelidir. Cemaat ağzı gezmelidir. Bağlı ve ara mesafesi. Ukrayna maskelidir. Buyurun bakın. Bizim millete kaçtık yani. Dünyanın hiçbir yerinden bir şey yok. Bu yıl ayın 11 Aprel. 21. Buyurun arkadaşlar. Sana göre sanat ve şey bildir cemaatı hatta Allah'ın bir zamanda ancak korkuyu içinde sağlayın. Bu dersler ise budur. Demokratik devlet budur. Söz azaltığı olan devlet budur. Hakkı adaleti tanıyan devlet budur. Azerbaycanlı kanundayla olmayıp olmayacaklar. Asıl demokratya buradadır. Demokratiyatın merkezleri buradır. Bakın, akşam saat 11-12 işte bu senelde kanser. Bak İlham Elin, bak. Bak ve memurlar var. Ve orada oturan aligark memurlar var. Azerbaycan'da uşak pulunu yiyen memurlar var. Hakkı adaleti taftalayan memurlar var. Koy öğrenci olsun bunlar ki öğrenci olsun. Yaşayış budur. Biz bunları beğendirik. Biz bunlara deyirik ki ya bunlar bizden aşağıdılar yaşayış tarzı. Ama halbuki bunlarda aşağıış, yaşayış tarzı aşağı olsa da bunlarda demokratiya, söz azaltığı, insan hüquqları olub olacaqdır. Sağ olun, əzizlər. Əzizlər, mən bunu 11-12 işləmiş çəkdim Kiyevin mərkəzində. Ortaya sual çıxır ki, bizdə səhv eləmirəmsə 2000 nə qədər xəstəliyi var da, yalan deyərəm 2000 nə qədər statistika ilə. Burada 10.000-i vurub keçir. Cəmaat gəzir, dolanır. Deməli, bu koronavirus, yəni eyni mikrob döyür, Azərbaycanda çox dozalıdır, dozalıdır. Ukraynada az dozalı. Allah göstərməsin, bizim millətdən uzaq. Ölənlərin də sayı en qədər. Bəlkə yalan danışıram. Hə, İlham Əliyev. Keçək əsas məsələyə. Onda istər mənim bu dilim başıma bəladır. Məni vurub öldürəcəksiniz gec-tezi. Düz bir gündən sonra Ramazan ayı gəlir. Papağı qoy qalava fikirləş. Müsəlmanın ən müqəddəs ayıdır. Əgər qanunda müsəlman qanı varsa, bu Ramazan ayı nədir? Qoy mən başa düşdüyüm kimi, mən dindar deyiləm, qoy mən başa düşdüyüm kimi sənə başı salım. Bu Ramazan ayı o deməkdir ki, həm insan, Allah Taala deyir, 11 ayı yiyib içib kef edirsən, bir ay neçə olmasa Allah yolunda mənə üçün saxla. İbadət elə, orucu tut Allah yolunda. Və bu sənə xeyir olar, mənə görə eləmirsən. Bütün bədənindəki nə ki bu şlaqlar, mlaqlar, pis şeylər var, çıxıb gedəcək. Orucluq
həm şəkərin, hər bir şeyin qarşısını alan bir şeydir də. Və ən əsası, heç olmasa bu orucda insanların biraz əli açıq olur, qəlbləri geniş olur. Bir 5 dənə kasıbı çağırır evinə, iftar süfrələri açır, məclislər eləyir. Hər yanı bağladım, hər yanı. Abi, siz kasıbı vapşı yıxın. Neyini mi istəyirsiniz? Hey, şeytan şükür, vələdizna. O gün ona deyir, hə, vələdizna, yeddi oldu, bura gəl. Vələdizna yaxşıdır, ya, şərəfsiz. Abi, sənə nə deyək? Heç olmasa indi dur prezident və deyilən ki, açsa məscidləri. Məscidləri aç, heç olmasa cəmat iftara ora gəlir, kasıblar gəlir məscidlərdə eysan verirlər. Qoy heç olmasa kasıblar gəlib dövlət uşaq pulu vermədi. Bu pandemiya ilə bağlı yalandan 190 manat atdınız ki, 600 min Azərbaycanda fiso millət var, onlara veririz. Heç olmasa gəlib kasıblar, heç olmasa gəlib pillərdə, məscidlərdə, ocaqlarda eysanlar kəsdir. Onu da qoymuş ki, olmaz olmaz gelmiyor. Siz neyini, siz Azərbaycanın vapşı kökünü kəsirsiniz İlham Əliyev. Bax, vallahi cəmaat bir də görürsən ki, elə deyir ki, ay Allah keç günahından, Allah yoxdur, Allah olsa bunların belasını verər. Sizin bela pis gələcək, elə gələcək ki, bu evindəki çörək tapa bilməyənlər var, onların ahına düşəcəksiniz. Ama nədir, bir aydır da aç məscidləri, qoy gəlib kasıb küsüb orada qanını doldursun. Sən bu məscidləri ancaq bu öz padelnikün oğra şükürsün saxlamsan. Ona yiyib dağıtdı da gör neçə ildir şeyxdir də. Siz bir 27 ildir hakimiyyətdəsiniz, 30 ildir hakimiyyətdəsiniz. Bu da bir elə nə 27, bu da bir 57 ildir elə şeyxdir. Bəsdir də aç indi məscidləri, qoy əzanımız eşitsin, səsi gəlsin. Qoy heç olmasa bu bəla xəstəliyi azar bezar hər deyir Allaha əlini tutub yalvarmaqda hərəsində bir kəlam var. Heç olmasa cəmaat əlini tutar ki, ay Allah nə olar, qutar bizi bu bəladan. Qoy rədd olub geçsin, niyə açmırsan, hə İlham Əliyev? Bu dini qurumların böyüyü adını da bilmirəm. Allah belindən vursun, şərəfsiz köpək oğlu. Getdən ay prezident, necə olur? Mən Hüseyin TV-də deyim, indi deyirəm, ayın biri Qaynaton Arif'in retro restoranda saat 1'den 6'ya kimi toy oldu. Bu faktı. Orada pandemiya yoxdur. Yoxdur da, yoxdur. Necə olur bu şərəfsiz Ramiz Mehdiyev mi deyim, məktəb direktoru mu deyim, bir çox sizinkilər, denrajiyenilər, yığıncaqlar edir, sizlərdə pandemiya yoxdur. Ancaq çıxıb aks ediyənlərdə, 3 nəfərdə maska bura kimi olmalıdır, bura kimi yox, ama bura kimi olmalıdır. Mikhailo şəhərdədir, 2-2-3-3 gəzmək olmaz, tutub apararlar. Ancaq bizim kasıb xalqa aidiyyatı var da. Nədir? Ürəyində sənin heç olmasa bir müsəlman deyirlər, heç olmasa bir, ürəyində Əli Rəhm olsun da, ürəyində heç olmasa bir biz müsəlman nə qədər qəddar olsa da elə yerlər var ki, bir üzür yerində, bir məscidə gedəndə, bir pirə gedəndə, bir namaz qılanda, o rəhim ürəyimizə gəlir. Siz rəhim qapıları olan məscidləri də bağlamışsınız. Qoy cəmaat bir-birinə belə baxıb eləsinlər. Niyə? Niyə elə elətdirirsən bizim xalqı İlham Əliyev? Bəlkə yenə səhv danışıram. Bəlkə yenə yalan danışıram. Bəlkə yenə düz demirəm. Vallah mənim bu sözümü deyim. Mən o birli verişlər etdim. İndi mən nə Vangayam, nə münəccimim, nə fala baxanam, nə mən nə bilim bu mod düşüb bu baxıcılar da. Mən olanın işlə qaçışmıram, amma işlərində düz deyənlər də var, şarlatanları da çoxdur da. Mən onlardan döyürəm ki, nəsə deyim, Allah Taala elə bəla yetirəcək ki sənə, sən o bəladan qutarmayacaqsan, sənin o başva yığırdığın 40 quldurlar var, 40 faşələr. İnan ki, bu bəladan qutarmayacaqsan. Qoy, cəmaat heç olmasa çox pis durumda yaşayır. Bahalaşma bir yandan. Elə ailələr var, vallah deyirəm, elə ailələr var ki, evləndə heç nə yoxdur. Xaladan iləri bomboş deyə, bomboş. Qazanları bəlkə həftə ilə qaynamır. Bu ayda heç olmasa bir kömək eləyərlər də. Özün heç olmasa ildə bir kərəm təzə pirdə gəlib otururdun. Süfrəvin qırağında düzə dindallar otururdu. Həmsa şeytan şükürün 40 faşələri otururdu orada.
Ama kasıblar da gelip otururdu, bir qanını doydururdu. Heç olmasa gedirdin Şüvalan pirinə, yoldaşın, həyat yoldaşın gedirdi Şüvalan pirinə, nəzir niyaz verirdi. Adı bunların da qabağını kəsdiriz. Belə döyüldü neysə. Heydər Əliyev prezident olanda sən belə döyüldün. Əlin açıq idi, tap-patap şeydir idin, paylayırdın tülkün məsəli sağa, sola, ora, bura. İndi nə oldu? Bu xalq seçib də səni, bu cəmaat seçib də səni. 12 ayımızın bir ayı deyə müqəddəs ayımız. Bunu da bağlamadan nə olar? Bağlama, qoy cəmaat ürəyi istəyən kimi, bir ay ürəyi istəyən kimi voli verdi cəmaata. Niyə vermirsən? Qoxma gələn durub istəyəfa ilham çıxır, qışqırmayacaqlar. Cəmaatı elə günə qoymuşsan ki, cəmaatın heç istəyəfa qışqırmağa qarnı boşdur, taqəti yoxdur. Heç cəmaat çıxıb 3 nəfər bir mitingə gedə bilmir ki, ayaqlarında qüvvət yoxdur, diyana bilmirlər 3 saat bir yerdə, aclıqdan, rəzalətdən. Bax, mənim sözüm bu. Mən dediklərimdə həqiqət var. Qoy papalı qabalı fikirlə şəhərdə böyümsən, 6 nömrəli məktəbi qutarmışsan, ara adamsan, cəmaatı dindən ayırma. Yeganə ayımızdır ki, 12 ayın bir ayı, Ramazan ayı. Allah bəlağı verər. Cəmaata belə əziyyət verməz. Sağ olun, əzizləyicilər.